kəs. Su tapağı, bir de torpaq tapağı. Yani ixtiyarında bir su ola, bir de torpaq ola. Eğer bu adam bir iş çıxardı ortaya koymayacaksa, Hazreti Ali bu aciz adamdır. Allah'ın lənəti olsun bu adama. Belə bir kəlmə işlədir. Allah rəhmətindən uzaqdır. Belə bir kəlmə işlədir hədisdə. Yani bu özü torpaq və su hədisidir. Mən bu hədisdən dediyimiz kimi mədəniyyətin təsirlər konsepsiyası. Bu konsepsiya özünün bəhsləri var, mühazirələri var. İşiniz yoxdur. Amma bu adından da məlumdur xüsusilə. Bu adlar bu konsepsiyanı izah edir ki, mədəniyyətin təsirlər konsepsiyasında biz bunu qoyuruq. Görürük hətta nizami yaradıcılığı da bundan təsirlənib. Böyük şairimiz, filosof, həkim Nizami Gəncəvinin xəmsəsində, o sirlər xəzinəsindəki gətirir kərpiz kəsən qoca, kərpiz kəsən qocanın ixtiyarında nə var idi? Bir su var idi, bir torpaq var idi. Cavan gəlir, gənc gəlir, ondan rişxənd eləyir və irad tutur ki, nəyə görə bu qoca yaşında gedir, ibadət elə gedişindən məşğul olur. O qoca da deyir ki, özümü, əlimi bu sənətə ona görə alışdırdım ki, sənə möhtac olmayayım sənin kimilərə. Baxın, kərpiz kəsən qoca məsələsi. Torpaq və su hədisi İslamın ilkin çağlarında İslam mədəniyyətinin nümunəsi, İslamın imamı tərəfindən söylənilir və gəlir bizim böyük şairimiz dahi Nizaminin yaradıcılığında kərpiz kəsən qoca və bir sıra yerlərdə özünü göstərir.